G7 liderlərinin virtual görüşündə Əfqanistanla bağlı müzakirələr aparılıb. NATO-nun baş katibi Jens Stoltenberg görüşdən sonra bildirib ki, virtual toplantıda Əfqanistandan təxliyənin koordinasiyası və terrorçuların qarşısının alınması məsələləri müzakirə edilib. Onun sözlərinə görə NATO təxliyəni təmin etmək üçün danışıqları davam etdirir. Qeyd olunub ki, terror qruplarının Əfqanistanda sərbəst şəkildə fəaliyyətinin qarşısının alınması da əsas hədəflərdən biridir. Avropa Şurasının rəhbəri isə görüşdə bildirib ki, G7-yə daxil olan ölkələrin vətəndaşlarının Əfqanistandan tamamilə çıxarılmasına üstünlük verir və Talibanı hava limanına girişi təmin etməyə çağırır.